Göycay rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri "Xaxxaş 2021" şərti adlı kompleks əməliyyat-axtarış və profilaktik tədbirlər nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, daxil olan məlumat əsasında polis əməkdaşları tərəfindən keçirilən əməliyyat-axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən rayonun Çərəcə kənd sakini Rahib Əliyev baxlanılıb. Ona məxsus yaşayış evinə baxış keçirilən zaman həyəti yanı sahədən xüsusi aqrotexniki qaydada qulluq edilərək yetişdirilmiş 58 ədəd çatınək ola aşkar edilərək götürülüb. Faktla bağlı Göyçay rayon polis şöbəsində cinayət işi açılıb, araşdırmalar davam etdirilir.